Ha, özünüzü dua eləyirsinizsə, sizə neçə dənə məsləhət verirəm. Amma fikriniz məndə ha. Özünüzü dua eləmək istəyəndə birinci tövsiyəm budur. Məyus olmayın ha. Allah sən mən düşündüyündən çox rəhmətlidir, mərhəmətli Allah diyor. O səni o qədər çox istəyir ki. Allah bir nəfər tövbə eləyir, bizə nə qədər sevinir Allah. İlahım, sənə nə ehtiyac var ki? Mənim tövbəmə. Amma o qədər sevinir bizim Allahımız. Bəşər tövbə eləyib, bəh-bəh. İndi namaz qılmayan qardaşlarım, ana bacılarım, tövbənin vaxtıdır. Namaza başlamağın vaxtıdır. Günahkar, günah eləyən namaz qılanlar, indi tövbənin vaxtıdır. İndi bax, qəlbimi sınıb, mən bilirəm, 100% əminəm ki, indi siz elə bir haldasınız ki, sınıb qəlbimiz, peşman olmuşuz. Nə gözəl, amma məyus olmayın. Nə məyus eləyin insanları, nə məyus olun. Birdən nə badə deyərsiniz bir namaz qılmayan, sən niyə oturmuşsan qədirdə, sən günah et. Yox, yox, əsla. Biri bir nəfərə dedi, Allah sənə bağışlamayacaq heç vaxt. Allah o dönəmdə yaşayan Peyğəmbərə vəhiy elədi ki, onu tap, ona bir kəlmə söz denən. O sözü deyən adama. Gəldi Peyğəmbər ona yaxınlaşdı. Bu nə kəlmədir deyirsən, Allah sənə bağışlamayacaq. Niyə ona demirsən, Allah sənə bağışlamayacaq? Allah dedi, mən onu bağışladım, indi səni bağışlamayacağım. Niyə məyus edirsən mən bəndələrimi? Sən bilmirsən mənim rəhmətim nə qədədir. Nə məyus eləyin, nə məyus olun. Məyus eləməyin heç kəsi. Və özünüz də məyus olmayın. Heç vaxt. Bir əbd idi, deyir, əllərin qaldırdı, günahlarına görə deyirdi, ya Allah, ya Rəbbi. Allah deyir, o qədər qəzəblənmişdi ondan, üzün çevirdi Allah onu. İkinci dəfə yenə dedi, ya Allah, ya Rəbbi. Allah yenə üzün çevirdi, rəhmət üzün çevirdi. Üçüncü dəfə deyəndən sonra Peyğəmbər deyir, and olsun canım əlində olan Allaha. Peyğəmbər mələklərinə dedi, dedi, mələikəti, həya eləyirəm bu bəndəyə cavab verməyim. Düzdür, layiq deyil. Amma həya eləyirəm, bax, bir dəfə özümü çevirdim, yenə məni çağırdı. İkinci dəfə çevirdim, yenə məni çağırdı. Başqa yerə getmir bu. Yox, gələk, mən bunu bağışlayayım. Amma bəzi günahlar var, Allah 2-dən, 3-dən sonra bağışlayır. Bir dəfə deyim, günah, əstəxfirullah. Əlbu qaldır, bir 5-6 dəfə dönəm bu gecə, Allah bu boyda günahlar eləmişəm mən. Axır 2-3-dən sonra Allah sənə baxacaq da, Allahımız mərhəmətlidir də. Allah nə gözəl Allahdır. Amma məyus olmaqdan yanaşı, ikinci deyəcəyim söz, xəcalətli bil özü Allahın zoru. Nə qədər xidmət eləmişsiniz? Deyim, günah çoxdur. Vallah çox deyil. Allah şahiddir. Ölənə qədər xidmət eləsəm də belə yenə azdır. Özünüzü Allahın huzurunda əli boş görün. Allahım biz neyin edik ki sənin üçün? Heç nə. Salman olmayacaq ki Salman qədər. Yolu açıqdır ya. Amma da Salman hardaydı. Amma əl-əl-əsəlam öləndə kəfəndə nə yazdı? Deyir, Salman, Allahın huzuruna gəlirsən, orada sual versələr, əli boş niyə gəlmişsən, deyərsən, Kərimin qapısına gəlmişəm, əli dolu gəlməyə nə ehtiyac, Salman? Salmanu minna əhləl beyt, Salman biz əhli beytdən. Yəni, o qədər məhrəm olub, yəni bu mənada mənəvi baxımdan yaxınlaşıb bizə. Düzdür, o beş kimsədən deyil, amma yaxınlaşıb bizə. Ona Allah əli deyir ki, yəni əli boş gəlirsən, yəni özü əli boş bil. Xəcalətli bil, narahat olma, xəcalətli bil. Peyğəmbərlərdən biri gördü, bir nəfər abidi gördü, sual verdi ona. Dedi, abid, neçə ildi ibadət edirsən? Dedi, 80 ildi. Dedi, Allahdan bir şey istəmirsən? Bir xüsusi bir şey yəqin ki, də belə dua eləməsi olmaz ki, yəqin dua da eləyirmiş. Dedi, xəcalət çəkirəm Allahdan bir şey istəyəm. 80 ildi ya, xidmət edir. Xəcalət çəkirəm. Elə ki, bunu dedi, xəcalət çəkirəm, Allah Peyğəmbərə dedi, ona dinən nə istəyir istəsin məndən. Allah o bu kəlməni eşitmək istəyir də bəşərdən. Mən səndən xəcalət çəkirəm. Hamımız deyək bu gecə. Allah utanırıq səndən, Allah, amma səmimi. Allah utanırıq səndən. Həqiqətən xəcalət çəkirik səndən, ya Rəbbəl aləm. Biz günahkarlarıq. Allah dedi, Peyğəmbər dedi, ona nə istəyir istəsin. Deyib, bu nəsə dilində dedi. Peyğəmbər deyir, gördüm, dilində nəsə dedi. Bunu deyəndən sonra dilində deyir, gördüm, dizlərin qoydu yerə, yıxıldı yerə. Yıxılandan sonra dünyasını deyişdi. Dedim, Allah, mən eşitmədim bu nədir, amma sən Allahsan da qəlbindən keçəlim, bilirsən. Axı, bu nədir? Dünyasını deyişdi. Dedi, qayıtdı mənə, dedi, ilahi və Rəbbi, mənli qeyruk,
Səndən başqa kimin var ki mənim? Bu yenə də bu kəlməli dedi. Gördüm dedim mən səndən başqa kimin var? Dedim hələ mən varam aparım öz yanma səni. Aparım liqaullaha səni. Gəl mənim huzuruma. Fədxuli fi bədi. Fədxuli cənnəti. Gəl mənim yanıma. Bu xüsusi məqamdır ya. Xəcalət gör insanı haracan apardı. Allaha qovuşdurur. Liqaullah. Xəcalətdə olaq Allahın huzurunda. Bu ikinci deyəcəyim söz. Baxın, indi ki dua eləmək istəyirsiniz, nə edin? Duadan qabaq bir dənə əməl eləyin, sonra dua eləyin. Məyus olmayın, bir. Xəcalətdə olun, iki. Duadan qabaq nə eləmək lazım? Bir iş görün, nəsə eləyin, sonra dua eləyin. Hədisdir bu. İza ərəddə ən tədu vəllah, elə ki, istədən dua eləyəsən, fəqəddim səlatən. Kirikət namaz qıl. Hə? İndi mən qutarmayacağım xütbəni, iki rikət namaz qılarsın bir ki Allahdan sonra, bir ki Allaha da qulaq asın. Ondan sonra iki rikət namaz qılın. Ov sədəqətən, sədəqə çıxardın, sədəqə. Ov xeyrən, yaxşı bir iş görün. Evdə səndə övlad anamın üzündən bir dənə alnından öp. Balabab nəvaziş elə ata. Bunu elə soğuk dua elə. Əyləşimiz əndə indi evdə. Ov zikrən, ya zikr elə. Nəsə elə axır. İndi birdən deyərsən, pulum yox sədəqə çıxartmağa, Allah asanlaşdırıb ha. Bir dənə də cümlə deyim, Əli əleyhissalam olan sevgimi iqrar elə. Hədisdir bu. Mən əhəbbə əliyyən. Hə, bu gecənin şəhidi. Mən əhəbbə əliyyən. Kim əlini sevsə, qəbbəlallahu minhu. Allah qəbul eləyər onun səlatəhu. Və siyaməhu, və qiyaməhu, və istəcabə duaəhu, həm namazını, həm orucunu, həm sədəqəsini, həm qiyamını, qiyamını, orucunu, namazını və duasını qəbul edər. Mən Əlican sənə çox istəyirik. Amma sizə Allah başqa söz deyim, hansı gecəni yaşayırsınız? Mən bir dənə söz deyim, bu gecə var ha. Bilirsiniz, neçə cəhətdən rəhmət bürüyüb sizi, sayın bir-bir. Mən deyirəm, sən bax, son sözlərim olsun sənə bugün. Baxın, biri budur, Ramazan ayıdır, bu bir rəhmət. Şəhr-ı Ramadan, əlləzi unzilə fihil Qur'an. Ramazan ayı, səyyid-ü şühur, ayların sultanı. İki, gecə vaxtı əyləşimsən. Gecə bilirsən nə qədər xüsusidir. Peyğəmbər dedi, gördünüz, əgər gizlin bir dənə hacətiniz var, heç kəsə dərdinizi deyə bilmirsiniz, Peyğəmbər deyirəm. Gecə vaxtı qalxın Allahdan istəyin. Heç kəsə deyə bilməliyiz, dərd yoxdur. Onu Allahdan istəyin. Bax, bu iki, gecə əyləşmişsiniz. Üç, gecənin üçdə biri keçəndən sonra, demək olar ki, keçib. Hədisdə var, İmam Baqir buyurur, elə ki, gecənin üçdə biri keçdi ümumiyyətdə. Allahdan səs gəlir, həlimin taib, tövbə eləyən var, duran varmı yuxudan? Bəli, ya Rəbbəl aləmin var. Həlimin müstəxfir, peşman olan var, ya Rəbbəl aləmin peşmanam. Həlimin sail, nəsə istəyən var, gecənin üçdə biri. Dörd, qədri gecəsidir özdə. Gecədir öz yerində, qədri gecəsidir özdə. Və mədra kemal eylətül qədr. Sən oradan bilirsən qədri gecəsidir. Beşinci deyəcəyim söz, yaxşı olar səcdəyə ged istə, səcdə ol istə. Bəndənin Allaha ən yaxın olan halı və huva sacid, səcdalıdır. Bir nəfər giləyiləndi Allah Peyğəmbərə, dedi, vəziyyətim çox pisdir, dedi, get səcdəyə dua elə, get səcdəyə. Rəhmətini yıxdı ətrafı bütün. Bu beş, altıncı budur, əgər gözündən bir dənə damla gəlibsə, xoş olsun Allah, bir yaş. O yaş neynir? Hədisdə var, əgər gözün doldu, yaşından hələ üzvü axmadı, Allah deyir, neynir? O damla ki, gözü və doluba, o kifayətdir ki, dərya qədəri odu söndürə. Biz günahlarımızla odlar yandırdıq axı. Söndürmək istəmirsiniz. Bir damla gözündən hələ süzülməmiş söndürdü. Əgər süzüldü, zillət səndən gedər. Üstə gəl, Allah sənə cəhənnəmi haram eləyər. Üstə gəl, sənin bir dənə göz yaşıva görə Allah ümmətə rəhm eləyər. İlahi və Rəbbim, nə qədər bərəkətliymiş bu göz yaşları. Bunu da qat ora.
Yeddinci məsələ də o da budur ki, bax bu gecə idi. Bir yüz əleyhissalam neçənci gün dünyasını değişti? Deyim sizə də, neçənci gün idi? Dördüncü gün idi hələ, cümə axşamı idi. Gör nə qədər təsadüf eləyib bu gecə ya. Elə bu gecə idi. Çətin idi əleyhissalamın evində vəziyyət. İmam Həsən deyir, inşallah mən danışım, qəlbimi yönəlt, son sözlərimdir mənim. Nəcəfə tərəf. Bu gecənin şəhidi. Xanım Zəhra deyirdi, Allahım sənə ant verirəm əlinin məzlumiyyətinə. Bu gecənin şəhidi, ey vay, ey vay. Bugün yetimlər bir də yetim qalır. Yetimlər bir də yetim qalır. Harada görsəydi yetim Əli əleyhissalam, ah çəkərdi, deyirdi ki, mən yetim görəndə çəkdiyim ahı heç yanda çəkməmişəm. Dizlərin qoyurdu yerə, hətta bir yerdə oxumuşam, oynayırdı yetim uşaqlarla ki, qəlbin atsın. Deyirlər, Əli, niyə belə edirsən? Deyir, mən gələndə gördüm, ağlayırdı, istəyirəm, gedəndə görüm, üzü gülür. Yetim görəndə. Bir dəfə səhabə deyir, deyir, gördüm, Əli o qədər yetimə nəvaziş eləyir. Dedim, kaş elə mən də yetim olan bu mənə belə nəvaziş eləyir Əli mənə. Amma bu gecədən sonra qalırlar. Yığışırlar, əleyhissalamın qapısına. Bilirsiniz də, əlində süd gətiriblər, məşhurdur. Hanı bizim atamız, Əli, hanı? Nə qədər gizlədəsən? Olur ya, hərdən görsən, övlad dünyası, ata dünyasını değişir, gizlədirlər ha, övladdan, deyə bilmirlər bir tər. Axır, deyəcəksən də geç tez. Ana dünyasını değişir, nə qədər gizlədəsən? İmam Həsən deyir, gəldim, deyir. Atamı elə ki, vurdulu, məlum vurdu, gəldim, gördüm, atam, deyir, başı qanlayıb. Qan axır saqqalına. Qucaqladım atamı belə. Qucaqlayanda deyir, gözümdən yaş töküldü atamın üzünə. Həsənin göz yaşı tökülüb əleyinin üzünə. İlahi və rəhəm. Ondan sonra deyir, gözlərini açdı, dedi, balam, dedi, bəli, narahat olma ya. Dedi, niyə? Dedi, bilirsən indi burada kim əyləşib, baxır bizə. Kim, atacan, kim? Dedi, anon Zəhra baxır ha buradadır. Cəddun Rəsulullah baxır ha. Deyir, bir təhər deyir, təsəlli verdi İmam Həsənə. Baxın, birinci mərhələ. İmam Həsənə Əli təsəlli verir. Gətirdi, deyir İmamə, çatdırdıq evə. İmam Hüseyn gəldi, dözə bilmir. İmam Hüseyni təsəlli verdi. Ondan sonra deyirlər, xanım Zeynəblə Ümmü Gülsüm gəldi. Gəldi, dayandı atasının qabağında. Heç bir qız övladına Allah göstərməsin bunu, atanın o vəziyyətini. O qədər ağladılar xanım Zeynəb, o ummul məsaib müsibətlər anası. Sən nələr çəkdin Zeynəbcan? Sən nələr çəkdin? Ağladı, ağladı, Həsənə təsəlli, niyən təsəlli verən, Hüseynə təsəlli verən, Əli dözə bilmədi Zeynəbin ağlamağına. Başladı, qoşuldu xanım Zeynəb, ömmü gülsümə, o da ağladı. Ağa, dözə bilmirsən Zeynəbin göz yaşına, amma gəl Kərbəlaya. Gəl Kərbəlaya, gör Zeynəb neynir, necə vəziyyətdədir. Gəl Aşuranın axırıncı günü, ondan sonra bir gün sonraya gör, Zeynəb yerdən qalxa bilmir, ha, gecə namazını oturan yerdə qılır. Son sözlərimdə deyir. Ravi deyir, gəldim deyir, bir tər girdim içəri. Girəndən sonra deyir, gördüm, balalar yığışır. Deyir, qızı elə ağlayırdı ki, dözə bilmədim. Ağlamaq səsi çölə gəlirdi. Çöldəkilər də Zeynəbin ağlamağını ağlayırdı. Məhəmməd Hənəfiyyə deyir, atam hamımızı yığdı bir yerə. Adından çağırdı, balalarım gəl. Həsən gəl. Hüseyn gəl. Zeynəb, Ümmü Gülsüm, gəlin. Əbəlfəz, gəl, sən də gəl, bala, utanma, gəl. Gəldilər, yığışdılar əleyhissalamın yan. Ondan sonra deyir, vidalaşırdı övladlarından biri, dedi, ata, bəlkə yaxşı olacaqsan, niyə vidalaşırsan? Dedi, yox, cəddimizi yuxuda gördüm, deyir, əccil qudumək eləyə. Gəl, Əli, tez gəl, tez gəl bizə tərəf. Bir də onu gördük, Hüseyn əleyhissalam göz yaşını saxlaya bilmir. Əli neynədi? Əlini gətirdi Hüseynin gözlərini, sildi gözünün yaşını. Sonra qoydu əlini İmam Hüseynin sinəsinə ki, Hüseyn rahatlaşsın. Dözə bilmir axı. Ağacan, dözə bilmirsən İmam Hüseynimin göz yaşına. Kaş o əlifi qoyaydın Hüseynin sinəsinə, bilirsiniz hansı anda.
Da bağışlayız məni, mən biraz da getdim ha Kərbəlaya. Kaş qoyaydın o andakı Hüseynin qucağında 6 aylıq bala var idi. Qaldırmışdı göyə, uşaq çapalayırdı. Onda deyirlər, şiddətli Hüseyin ağladı, dözə bilmirdi hələ Əsqərini çapalı. Əlican, orada qoyaydın Hüseynin sinəsinə əlimi.